Demokratiyanın effektiv icrası üçün ictimai etimadın vacib şərtlərindən biri də siyasi partiyaların maliyyə şəffaflığı və siyasətçilərin dürüstlüyüdür. Nazirlər komitəsinin siyasi partiyaların maliyyələşməsinin şəffaflığına dair tövsiyəsi əsasında Avropa Şurasının korrupsiyaya qarşı dövlətlər qrupu tərəfindən həyata keçirilən 3-cü qiymətləndirmə raundu bu sahədə mühüm rol oynayır. Bu sözləri Avropa Şurası Parlament Assambleyasının yay sessiyası çərçivəsində xarici donorlardan siyasi partiyalara və seçki kampaniyalarına edilən İnanələrin şəffaflığı və tənzimlənməsi adlı məruzə ətrafında nümayəndə heyətinin üzvü deputat Kamal Cəfərov deyib. Qiymətləndirmənin nəticələri göstərir ki, üzv dövlətlər qanunvericiliklərini Avropa Şurasının tövsiyələrinə uyğunlaşdırmaq üçün daha çox iş görməlidirlər. Məsəl üçün 2017-ci ilin hesabatında qeyd edilir ki, Fransada siyasi partiyaların maliyyələşməsinə nəzarətlə bağlı bəzi problemlər hələ də mövcuddur. Bu o deməkdir ki, mükəmməl bir sistem yoxdur. Hətta təcrübəli demokratiyalarında zəif tərəfləri var. Ona görə də Aşpanın plenar iclaslarında daim tənqid edilən ölkələri tənqid etməkdən çəkinməli, əksinə bir-birimizdən müsbət təcrübələri öyrənməyə çalışmalıyıq. Bu tövsiyələr şübhəsiz ki, ayrı-ayrı hökumətlərin məsuliyyətidir, ancaq bu təkçi hökumətlərin məsuliyyəti də deyil. Şəffaflıq bizdən və təmsil etdiyimiz siyasi partiyalardan başlayır. Kəmal Cəfərov bildirib ki, qeyd edilənləri nəzərə alaraq layihənin lehinə səs verəcək.